Hipotiroz xəstəliyi haqqında danışacağıq. Yəni el arasında zob da deyirlər, tənbəl zob da deyirlər. Yox, səninki o zəhərli zobdur, mənimki zəhərsizdir və s. kimi anlayışlar da var. Gəlin elə bunu işin mütəxəssisindən soruşaq, işin peşəkarından soruşaq. Bioloji Təbabət Klinikasının endokrinoloq doktor Lamiya Nəbibəyli studiyamızdadır. Xoş gəlmisiniz, hər vaxtınız çox xeyir olsun. Çox sağ olun, teşekkür ederim. Bu qalxan varvəz çox belə həssasdır. Bunu hamımız bilirik. Bəziləri deyir dirijordur, bəziləri deyir bilməm nədir. Yəni bir sözlə bu balaca bir kəpənək formasında olan bir orqan niyə bu qədər vacibdir? Hansı funksiyalarına görə? Qeyd etdiyiniz kimi, əslinə qalsa doğrudan da qalxan mənzər vəzi biz dirijor deyirik və yeganə endokrin vəzidir ki, açıqdadır, belə deyək də. Qalan bütün endokrin orqanlarımız hansısa bir boşluqda, orqanda, yəni gizli olaraq yerləşdirilir və qorunur. Və tiroid vəzi orqanizmdə elə bir yeri yoxdur ki, yəni hüceyrə səviyyəsində bütün metabolizm proseslərinə təsir etdiyinə görə saysaq həm sinir sistemi, həm mədə-bağırsaq sistemi, həm reproduktiv sistem, dəri, ağciyər, yəni bütün immun sistem hər yerdə öz sözünü demiş bir hormondur. Və ilk baxışda bəli, el arasında zob kimi desələr də qalxan mənzər vəzinin həddən artıq çox xəstəlikləri var və bunların içərisində tənbəl zob, yəni hipotirozun yeri ayrıdır. Çünki daha çox populyasiyada yayılmış bir xəstəlikdir. Belə ki, ümumi dünya əhalisinin ümumi götürsək, yəni kişilərdə 2% qədər, qadınlarda isə 10% qədər olur. Yəni, gördüyünüz kimi, qadınlarda kişilərə nisbətən 5 dəfə çox rast gəlinir. Əslində, 10% çox böyük bir rəqəmdir. Yəni, dünya əhali qadınların 10% həddən artıq böyük rəqəmdir və bunların içərisində də tam olaraq aydın, yəni bütün əlamətləri ilə kliniki hipotiroz, yəni olan 2-3%-dirsə, qalanları gizli gedişatdır və ən əsas problemi nədədir? Bu xəstəlik xroniki yorğunluq sindromu ilə çox qarışdırılır. Çünki bu xəstəlik bir gündə əmələ gəlmir, zamanla, illərlə əmələ gəlir və insanlar o olduğu əlamətlərinə, simptomlarına öyrəşdiyinə görə xəstə sadəcə olaraq yorğunam, tez, yəni müəyyən halsızam və yaxud yəni qarşıda əlamətlər haqqında danışacağıq. Yəni çox qarışdırılır. Ona görə də mütləq sürətdə araşdırılmalıdır. Yəni, hipotiroidin özünün də növləri var. Bəli. Məsələn, subklinik bilirəm. Buyurun, siz davam edin. Yəni, gəlin belə deyək. Əvvəl bir ümumi baxaq ki, birincili olur və mərkəzi. Mərkəzi ikincili, üçüncülü gedir. İkincili, üçüncülü, yəni mərkəzi mənşə çox az rast gəldiyinə görə daha çox əhali arasında rast gəlinən birincilidir. Birincili yəni nədir? Qalxan mənzər vəzinin özünün problemidir. Bu, hansı halda ola bilər? İlk qalxan mənzər vəzinin özünün ümumiyyətlə olmamasıdır. Olmaması təbii ki, olur yeni doğulmuş, anadan olmuş uşaqlarda. Belə ki, bəzən bu uşaqlarda, anadan olanda, bu olmayanda anadan gəlmə hipotiroz əmələ gəlir və buna görə də bütün dünyada, o cümlədən artıq Azərbaycanda da məşhurdur, yeni anadan olmuş uşağın TSH-ını yoxlayırlar. Çünki biz onu yoxlamaqla uşağın həyatını əslində qalsa xilas etmiş oluruq və həqiqətən də orada hətta bir günün belə hesabı var. Nə qədər gec diaqnoz qoyulsa, bir o qədər o uşağı biz elbə sanki cəmiyyət üçün, ümumi olaraq ailə üçün itirmiş oluruq. Bundan başqa qalxan mənzər vəzinin özünün müəyyən bir səbəblərdən vəzinin çıxarılması var. Burada da yenə də təbii ki... Bir ara çox dəbdə idi, çox əməliyyatlar olunurdu. İndi o insanlar təəssüf ki... Məcbur olaraq, bəli, hormon terapiyası alırlar. Ömür boyu dərman içirlər. Və daha sonra müəyyən səbəblərdən yenə də boyun nahiyyəsinin, xüsusilə də yod terapiyası alanlardır. Və ən əsas, ən sona saxladım, autoimmun tiroidit və Hashimoto tiroidit deyirlər. Ən çox, yəni demək olar ki, bütün birincili hipotirozların 80-85% bu xəstəliyin payına düşür. Bu nədir? Azərbaycanda çoxdur, endemik zonaya. Ümumiyyətlə, dünyada çoxdur. Ümumiyyətlə, dünyada xüsusilə də son ekoloji dəyişikliklərlə əlaqədar olaraq daha çox edilir. Yəni, son 100 ildə bu xəstəliyin çox böyük bir sürətlə 10 dəfə artması müşahidə olunub. Bəli. Və bu xəstəlikdə nə olur? Qalxan mənzər vəzi özü-özünü, yəni orqanizm öz qalxan mənzər vəzinə düşmən elan edir və başlayır onu zədələməyə. Özü-öz hüceyrələrini yeyir, belə deyək. Bəli, özü-öz hüceyrələrini zədələyir və təbii ki, nə qədər ki, vəzin deyək ki, kiçik bir hissəsi zədəlidir, böyük bir hissəsi, o kiçik hissəsində işləyir, gördüyünə görə xəstə heç bir əlamət hiss eləmir. Lakin həmin o an, əgər xəstə deyən ki, qanda autoimmun markörlər olur, anti-TPO, anti-TG, xüsusilə də anti-TPO, bu qanda yüksək olur. Ola bilər ki, çox olur pasiyent zəng gəlir, narahat olur ki, məndə anti-TPO yuxarıdır, lakin mənim tiroid hormonlarım normaldır. Bu o demək ki, bu adam Hashimoto xəstəsidir. Bəli, Hashimoto xəstəsidir. Lakin bu xəstəlik yenidirəm, orqanizm o qədər mükəmməl bir orqanizmdir ki, yəni ta ki zədələnmiş hüceyrələrin sayı 50-60-70% keçməyənə qədər orqanizm heç bir narahatçılıq hiss etmir. Artıq nə vaxt ki orqanizm onu hiss edir, o vaxt ki artıq vəzi daha da çox zədələnib, artıq qana lazım olan tiroid hormonlarını verə bilmir, nəticədə artıq başlayır əmələ gəlməyə. Və bu proses, bu sürəc 5 il, 10 il, 15 ilə qədər çəkə bilir.
signal simptomlar hansılardır? Aha, çox sadədir. Qeyd laboratoriya bir test axışla antitepolunu yoxla hər ən azından. Yəni bir qadının hansı şikayətləri varsa bunu etməlidir, doktor. Ümumiyyətlə ilk növbədə 99% xəstələrdə rast gəlinən əlamətlər hansılardır? Halsızlıq, yorğunluq. Unutqanlıq. Unutqanlıq, yəni belə deyək, biz həmişə müəyyən bir əlamətləri deyəndə daha çox rast gəlinənlə daha az rast gəlinənə doğru deyirik. Daha çox rast gəlinən halsızlıq, yorğunluq, yuxuluq. Xəstə deyir ki, mən əvvəl işi görürdüm, bütün günü yorulmurdum. İndi biraz iş görürəm, yoruluram. Bəli, nitqdə müəyyən tormozlanma əmələ gəlir. Sözün deyir, lakin yadına düşmür söz. Yəni sanki elə bil tormozlanmaq kimi olur. Sözün sinonimini tapa bilmir. Və yaxud yaddaş zəifləməsi olur. Qəbizlik əmələ gəlir, qan azlığı əmələ gəlir. Saçların zəifləməsi, dırnaqların zəifləməsi olur. Dəri quruyur sanki. Ümumi olaraq solğun elə bil sanki sifət olur. Daha libidoda dəyişiklik olur. Bəli, bəli, ortada bir dəyişiklik olur. Ümumi olaraq ümumiyyətlə cinsi istəksizlik olur və o cümlədən aybaşı pozulmalar olur, sonsuzluq müalicələri yəni aparılır. Kişilərdə də o cümlədən bu dəyişikliklər baş verə bilir. Bundan başqa ümumi olaraq götürsək, qanda əgər hormonları biz yoxlasaq, hormonların səviyyəsində TSH qalxmış olur, T3, T4 səviyyələri düşməyə meyilli olur. O cümlədən qanda yağların səviyyəsi dəyişilir. Yəni biz bəzən pasiyentə deyir ki, etməsəm nə olar müalicəni? Yəni müəyyən bir nə olsun, halsızam, yorğunam, nə olsun? Amma qanda hormonların səviyyəsi dəyişsə bizim bütün bədənimizdə olan metabolizma sürəti zəifləyir. Yəni tiroid hormonları elə bir şeydir ki, çoxdursa miqdarı qanda tiroid hormonları çoxdursa metabolizm artır. Əgər tiroid hormonları qanda əskikdirsə, metabolizma düşür. Yəni bütün proses sürəti, yəni onlar katalizator rolunu oynayırlar. Bütün hər yerdə katalizator yəni olmayanda ümumi olaraq sürət də zəifləmiş olur. Ona görə də qanda məsələn yağların səviyyəsi dislipidemiya əmələ gəlir. Təbii ki biz bilirik ki qanda yağların səviyyəsi normal olmayanda ürəyin işemi xəstəliyi, ateroskleroz daha sürətlə gedir. Zamanla xəstə artıq sırf ürəyin işemi xəstəliyi kimi formalaşmış olur. Və çəkinin artması, iştah yoxdur amma çəki artmağa meyillənir. Və yaxud da ki, dieta tutur, arıqlamaq istəyir amma arıqlaya bilmir. Yuxudan durur, yorğundur. Ümumi olaraq yuxuludur. Yuxudan durur, gözünün ətrafı şişkindir. Müəyyən müddətdən sonra çəkilir. Əlləri sanki uyuşmuş olur. Çünki orada tunelin sindrom əmələ gələ bilir. Ümumi şişkinlik fonunda barmaqlara da gedən bətərlər, yəni belə deyək, şişkinləşir və əllər tez sanki keymə olur, uyuşma olur. Gəlin qəbul edək ki, bu əlamətlərin çoxu müxtəlif xəstəliklərdə də olur. Aterosklerozda olur, dediyim kimi, yaxşı yuxu rejimi olmayan insanlar, çox yorğun, stresi çox olan insanlarda da bütün bu əlamətlər rast gəlindiyinə görə bu əlamətlər, yəni bu xəstəlik digər əlamətlərin fonunda gizlənir sanki. Ona görə də bəzən bəli uzun müddət zaman alır ki, xəstə heç bir şey hiss eləmədən müəyyən illər keçirdir. Bioloji təbabət klinikasının endokrinologu doktor Lamiyə Nəbibəli studiyamızın qonağıdır. Dostlar 012-404-3110 əlaqə nömrəmizdir. Biz tiroid vəz xəstəliklərindən danışırıq. Xüsusilə də bu vəzin hipofunksiyasından, zəif çalışmasından danışırıq. Doktorun masallıda qəbul günləri var, səhv etmirəmsə. Həftənin neçənci günləri? Mən 5-ci günləri oluram. Hələ ki, ayda 2 dəfə, yəni bir həftədən bir. Ayda 2 dəfə, həftənin 5-ci günləri masallı bioloji təbabət klinikasındadır. Lamiyə xanımın qəbuluna düşə bilərsiniz. Doktor, belə bir sual verəcəm sizə. Bütün hipotiroiditi olan xəstələr dərman qəbul etməlidirmi, məcburdurlarmı? Yəni, ümumiyyətlə gəlin, belə deyək də, əgər Hashimoto-dursa, bu dünyanın sonu deyil. Yəni, ola bilər ki, həqiqətən də pasiyent xəstəlik fonunda vəzi çox zədələnibsə, həddən artıq, yəni işləmirsə. Bunu ultrasəs müayinəsində görürüz. Bəli, bəli. Çünki çox adam elə bilir ki, zobdursa, vəzi böyüməlidir. Bəli, zob qalxan mənzər vəzinin həcmin böyüməsidir. Amma Hashimoto-nun özü də iki formada olur. Ola bilər ki, vəzin həcmi böyüsün, ola bilər əksinə kiçilsin. Bizə elə pasiyentlər bəzən gəlir ki, elə bil əməliyyat olmuş xəstədir. Xəstədə elə bil qalxan mənzər vəzi tamamilə yeyilib, küçülüb, çox bir kiçik bir həcm də qalıb. Yəni bu halda təbii ki biz dərman preparatı qəbul təyin edilməlidir və əvəzedici hormonal terapiya TSH-ı normada saxlamaqla bu nəzarətdə olunmalıdır. Onu niyə vurğulamaq istəyirəm? Bəzən hansı həkimlər deyir ki, bu sən ömür boyu qəbul eləməlisən. Amma kontrol bəzən nəzərdən qaçılır. Çünki olur bəzən pasiyent baxır bizə gəlir ki, 6 ildir, 7 ildir eyni doza ilə qəbul edir. Bu doğru deyil. Çünki bu preparat sizə doğrudurmu, uyğundurmu? Çünki yaşla əlaqədar olaraq, çəkiyinə əlaqədar olaraq digər yanaşıq xəstəliklər qoşulur
olursa, mədə bağırsaq xəstəlikləri qoşulursa, müəyyən qədər aldı bu hormonun bağırsaqdan sorulmasına problem yaranarsa, qanda normal olmaya bilər. Bu normal olmayanda bu demək ki, sizə lazım olan doza bədəndə olmadığına görə funksiyaları da, yəni tiroidunda, yəni siz düzgün elə bil ki, əvəzedici hormonal terapiya düzgün getmədi. Ola bilərmi ki, bağırsaqdakı problemə bağlı olaraq o dərman da təsir etməsin? Mənimsənə bilmir. Təbii ki, təbii ki, əlbəttə ki, yəni bağırsaq ümumiyyətlə gən belə inteqrativ tip təbəbdən yəni yanaşmaq istəyərdim. Ümumiyyətlə qalxan bənzər vəzindən qalarsağın, yəni rüşeyim, bəli, rüşeyim səviyyəsində onların kökləri eynidir. Və həqiqətən də bağırsaq bir çox müşahidə edilmişik, müəyyən təbii ki, elmi işlər də var ki, bağırsaq düzgün işləmirsə, bağırsaqda xovlarda problem varsa, SIBO varsa deyək ki, və yaxud bağırsaqda ishala meyilliliyi varsa, mikroflora doğru deyilsə, bu bilavasitə qalxan tiroid vəzinin özünün işinə təsir göstərir. Və əksinə o pasientlərdə olur ki, sadəcə olaraq heç bir hormonal, yəni baxırsan ki, xəstə gəlir, TSH normaldır, amma xəstə deyir, doktor, mən özüm yorğun hiss edirəm, ağrını hiss edirəm, elə bil, dozanda qaldırıram, yenə də istədiyim effekti ala bilmirəm. Və sadəcə orada qidalanmada müəyyən dəyişikliklər edirik, sadəcə bağırsaq fəaliyyətini düzəldirik, dozanı hətta məsələn deyək ki, 100-125 mikroqram eltraksin alan adamlar 75-ə düşür, hətta o belə artıqlıq edir. Yəni, həqiqətən də bəzən insanlar qidalanma faktoru və digər xəstəlikləri nəzərə almırlar, amma orqanizmdə sadəcə olaraq normal getməyən şeyləri düzəltdikdə tiroidin də funksiyası normallaşır. Ümumiyyətlə, bu tiroid xəstələrində, məsələn, gecə gec saatlarda yemək yesələr, qonaqlıqdan sonra, səhər ən yaxşı bunu xanımlar o üzüklərindən bilirlər ki, səhər o şişkinlikdən üzü həmişə taxdığı üzü belə barmağına girmir, üz göz şişkin olur, xüsusi belə şikayətləri olur. Yəni, burada qidalanma çox vacib, çox önəmlidir yəqin ki. Glüten və laktoz mövzusunda nə düşünürsünüz bu xəstələrin rasonunda? Ümumiyyətlə, belə deyək də, eliminasyon terapiya diyet bir şey, yəni bir anlayın var. Artıq son zamanlar bütün dünya, yəni belə bir özət keçək. 100 il əvvəl, əgər insanlar kəskin xəstəliklərdən, kəskin travmalardan, mədə deşilməsi və s. əlamda xəstəliklərdən əgər dünyasını dəyişirsə, indi hal-hazırda dünyadan köçən insanların 85% xroniki xəstəliklərdən dünyasını dəyişir. Bura nə aiddir? Ürək xəstəlikləri, bəli, qeyd infeksiyon xəstəlikləri, ürək xəstəlikləridir, ağciyər xəstəlikləridir, diabetdir, piylənmədir, o cümlədən ağciyərin obstruktiv xəstəlikləridir, xərçəngdir. Bütün bunlar bir gündə əmələ gələn xəstəliklər deyil. Bunlar bəzən illərlə, 10 il, 15 il, 20 ilə formalaşmış olur. Bu xroniki xəstəlikləri, yəni artıq tibin özü də düşünür ki, bəs nə idi ki, bu xroniki xəstəliklərin qarşısını almaq üçün nə idi? Təbii ki, kəskin halda çox güclü son zamanlar inkişaf edilən tibbin texnologiyası və yaxud müayinə və müalicə üsulları var. Amma xroniki xəstəliklərdə əfsus ki, acizliyi var və bu xəstəliklərin sayı artdıqca başqa bir şeylər etmək lazımdır. Nə etmək lazımdır? Bütüncül yanaşmaq lazımdır. Orqanizmin ümumi olaraq yanaşmaq lazımdır. İlk növbədə nə? Orqanizmin özünün antioksidant müdafiə mexanizmi var. Yəni, orqanizm özü, özlüyündən, orqanizmə daxil olan toksikin maddələr qida ilə qəbul olunsun, xarici mühitdən qəbul olunsun, yediyimizdən istifadə elədiyimiz, hətta sabun, hər şeydən, bəli, plastik maddələr, yəni, orqanizmə müntəzəm olaraq toksikin maddələr daxil olur. Biz bunu artıq elə bir vəziyyətdə ki, çox da dəyişə bilmərik. Zərərləşdirə bilmirik. Bəli, müəyyən qədər korreksiya yəni maksimum dərəcədə. Amma birinci növbədə orqanizm özü-özünü təmizləmə hansı ki antioksidant müdafiəsi var, bu normada da var. Fikir verin, uşaqlar xəstələnəndə necə olur? İştahdan kəsilir, yemək yemirlər, çox yatırlar, çoxlu tərliyirlər. Niyə? Orqanizm özü-özünü təmizləyir. Orqanizm xəstəlik fonunda əmələ gəlmiş toksiki maddələri və yaxud qəbul etdiyi dərmanları çıxartmağı. Müdafiə mexanizmini işə salır. Bəli, bəli. Bu uşaqlarda daha mükəmməldir. Amma yaş keçdikcə artıq orqanizm özü-özünü təmizləmək qabiliyyəti düşür. Və düşdüyünə görə də artıq o toksiki maddələr yığışır, orqanizm onu artıq ata bilmirsə, nə edir? Kista kimi müəyyən qədər alır, hardasa fibrozlaşma əmələ gəlir, hardasa hətta müəyyən müddətdən sonra xərçəng gücü. Bəli, müəyyən müddətdən sonra artıq hətta xərçəng belə əmələ gəlir. Və bu fonda əmələ gəlmə olduğuna görə biz nə etməliyik? Təbii ki, burdan yeni bir şey çıxır ki, maksimum dərəcədə orqanizmin o antioksidant müdafiə mexanizmini artırmalıyıq. Orqanizm özü-özünün təmizlənməsini artırmalıyıq. Və burada əsas orqanlarımız qaraciyər və mədə bağırsaq sistemidir, böyrək və sidik yollarıdır, dəridir, limfa sistemidir. Bunları mükəmməl səviyyədə etməyə çalışmalıyıq. Yəni maksimum dərəcədə əlimizdən gələni belə deyək. Və
ona göre de ister qida alınmamızda, isterse de ümumi olarak preparatların kabulunda bunlara destek olunmalıdır. Yani antioksidant müdafiə mexanizminin artırılması. İkinci esas yani toksiki maddeler orqanizmə daxil olma ümumiyyətlə yığışdırmaq lazımdır. Bax orada sizin sualınıza gəlir ki, ilk növbədə orqanizmə daxil olan birinci fast food qidalar, qazlı içkilər, şuruplar, şirələr, rafine şəkərlər. Bunların hamısı çünki 100 il əvvəl bunların heç birisi qidamızda yox idi. Və müasir insanın bu qədər qidaya ehtiyacı yoxdur. Yoxdur, bəli. Deyil mi? Bəli, bəli. Ən gözəl çıxış yolu aclıq deyil mi? Bir çox hallarda bəli, aclıq olaraq, yəni belə deyək, həftədə bir dəfə aclıq günlərinin və yaxud da tam olaraq 17 saatlıq aclıq günlərinin olması orqanizmi sanki özünü restart edir. Yəni özü-özünü təmizləyir. Qarşıda Ramazan ayı gəlir. Bəli. Yəni bunun üçün tip illərdir çalışır, indi deyir ki, aclıq lazımdır. Həftədə iki dəfə ac qalın deyir. Bəli. Ki, yəni il boyu bizim üçün çalışan orqanizmin təmizlənməsi üçün verilən şans verin. Mənəvi və fiziki təmizlənməsi üçün verilən bir aydır əslində o Ramazan ayı. Bəli, bəli. Ki bu oruç tutanlar, orada da müəyyən problemlər, bu şikayətlərin azaldığını görür. Əgər doğru oruç tutularsa. Doğru, məsələ də odur ki, sildim süpürdüm olmursa. Bəli, orada da yəni müəyyən gedir. Çünki axşam vaxtına düşür deyə, yəni orqanizmə etdən artıq yükləmək olmaz. Çünki 6-dan 7-dən sonra orqanizm özü-özünü təmizləmək istəyir. Bağırsaq və o cümlədən qaraciyər özünü təmizləmək istəyir. Biz orada əlavə yük versək qida verəndə bu yükləmə həddən artıq artdığına görə orqanizm özünü təmizləmir, yığışır, qalır. Belə deyək də, adi çöldə 24 saat qalmış bir ət və ət məhsulu necə müəyyən qədər belə deyək, xərab olur deyəcə, orqanizmdə də elə bir şeydir. Orqanizm əgər onu daxil olur və onu düzgün həzm etmirsə, o yığışır və orada toksiki maddələr əmələ gəlir. Bu da bağırsaqdan qana keçəndə o da yığışır, müəyyən qədər toxumalara, orqanlara, beyin toxumasına qədər gəlir. Yuxumuz birinci növbədə normal olmalıdır. Yuxu normal olmayanda 10-11-dən sonra, yəni normal 6-7 saatlıq yuxu olmazsa, hansısa gözəl bir yer, belə deyək də, effektdən, hansısa bir sağlamlıqdan danışmaq doğru deyil. Sizin ətrafınızda neçə nəfər var 10-11-də yatan? Yəni, əslində qalsa, bəzi insanlar var ki, artıq son zamanlar yəni, qəbul edib, başa düşürlər. Bu haqqda çox az danışırlar, amma çox önəmlidir. Çox önəmlidir. Yəni, əslində qalsa, gəlin, belə deyək, necə ki, aclıq dediniz ki, insan mədə bağırsaq təmizləyir, yuxu da beyin üçün elədir. Yəni, yuxu, beyin yuxu ilə özünü təmizləyir, limfa sistemlərini işlədir, qlial toxumanı işlədir və özünü təmizləyir. Və sonra burada süd məhsullarının üstündə durmaq istəyərdim ki, süd məhsulları belə deyək də, inək südündən hazırlanır. İnək südü bizim üçün yaddır. Deyək ki, insan südündən bir pendir və ya qatıq olsaydı çox daha əlbəttə ki, uyğun olardı. Amma inək südü bizə uyğun olmadığına orada o da bizim üçün yaddır. Xüsusilə də tiroid toxuması süd və süd məhsullarını qəbul etmir və bir çox insanlar var ki, sadəcə süd məhsullarını rasiondan çıxartmaqla tiroid funksiyalarında kifayət qədər irəliləmə biz görürük. Nəinki tiroiddə, dəridə, saçda, yəni pasiyent özü deyir ki, doktor, bir həftə mən süd məhsulunu daxil eləyirəm, görürəm necə dərimin rəngi, saçımın rəngi ümumi solğunlaşır. Elə ki, deyir, çıxardıram. Məsələn, bəzən pasiyent deyir, bəlkə kalsiyum biz hardan alırıq? Kalsiyum ətrafımızda digər qidalarda da var və yaxud ən uzağı tablet formasında da qəbul edə bilərik. Amma ən əsas orqanizmin normal işləməyi üçün şərait yaratmaq lazımdır. Aydındır. Və bioloji təbabət klinikasında inteqrativ yanaşma olur bütün xəstəliklərə. Tiroid vəzi xəstəliklərində, məsəl üçün, deyən ki, pasiyent gəldi sizə ki, doktor, mən sizi izlədim, siz dediyiniz şikayətlər məndə var, bilirəm ki, problem var, istəyirəm ki, inteqrativ tiblə müalicə edəsiniz. Nədən ibarətdir bu? Bizim 2 dəqiqə vaxtımız var, özür istəyirəm. Hələ var. Yəni, ilk növbədə biz artıq əslində başladıq belə danışmağa. İlk növbədə orqanizmin özünü müdafiə funksiyasını artırmaq lazımdır. Antioksidant müalicə mexanizminə nə aiddir? Müdafiə mexanizmini artırmaq üçün selendi, sinkdi, dəmir preparatıdır, omega preparatlarıdır. Bunlar orqanizmin antioksidant müdafiə mexanizmini artıran əlavə mikroelementlərdir. Adi halda əgər deyək ki, bir insan 100 mikroqrama qədər normalda selen qəbul edir, Haşimoto xəstəsi bunu 200-400 arasında qəbul etməlidir. O cümlədən çınqı və yaxud dəmir saçmamazlığı varsa, tiroid funksiyasının normal işləməsi çox böyük sual altındadır. Yod preparatı çox adam soruşur ki, yod preparatı qəbul eləmək olarmı? Müəyyən qədər 100-200 mikroqrama qədər olar. Böyük dozada yod preparatı arzu olunan deyil. Və inteqrativ tip olaraq biz birinci növbədə həm də antioksidant müdafiə mexanizmi fonunda bədəndən toksiki maddələrin artmaq
qalxmaq üçün detoksikasiya və dezintoksikasiya prosedurları etməliyik. Nə etməliyik? Yəni maksimum dərəcədə qaraciyər, limfa sistemi və böyrək yolu ilə toksinlərin atılması. Bu adətən infuziya yolu ilə olur. Məsələn, həftədə 2 dəfə infuziya olur. Bu təkcə tiroida aid deyil. Ümumiyyətlə bütün xəstəliklərlə mübarizədə orqanizmdən toksiki maddənin yığımını dayandırmalıyıq. Toksiki maddələri yəni, yığılmışlara atmalıyıq. Glutation da ora aiddir, azon terapiyası da ora aiddir. Əgər ehtiyac varsa hidrokolon terapiyası da aiddir. Yəni orqanizminə yüklənən harda nə zərəri varsa, bağırsaq yüklənməsi varsa, orada bağırsaqda əgər deyək ki, keçiricilik pozulubsa, belə deyək, bağırsaqda adi halda çox nazik bir elə bil sanki əsgər qatı var. Və bu əsgər qatında əgər problemlər varsa, bağırsağın dəlikli bağırsaq, like gut sindromu məsələn əmələ gəlibsə, deməli bizim qəbul etdiyimiz bütün qidalar bağırsaqdan o iri molekul hansı ki keçməməlidir. O keçir qana. Nə olur? Keçdikdə orqanizm onu yad normada olmamalıdır və keçəndə orqanizm onu bədəndən çıxartmaq üçün artıq müəyyən qədər digər yəni immun sistemini işə salır və fikirləşin ki, məsələn adi halda tam qriplə biz qarşılaşanda normal halda immun sistemi yatmış olur, amma elə ki orqanizmə daxil olur hansı bir qrip və bakteriya, bütün immun sistemi oyandırır və onu bədəndən çıxardır. Amma təsvir eləyin ki, bu xəstələrdə, xroniki xəstələrdə daima orqanizm immun sistemi mübarizə aparır. Artıq immun sistemi yorulur, çökür. Yəni istər şəkərli diabet xəstələrində, istər tiroid və digər xroniki xəstələrdə immun sistemi çox yıpranmış olur. Ona görə də lazım olanda həqiqətən də immun sistemi formalaşma aktiv cavabı olmalıdır, onda olmur. Ona görə də yəni COVID məsələn dövründə o xəstələr daha da çox belə deyək, daha risk qrupundaydı. Çünki immun sistemi doğru cavabı verə bilmirdi. Maksimum dərəcədə qeyd elədiyim kimi bağırsaq mikroflorasını normal saxlasaq, bağırsaq keçiciliyini normallaşdırsaq, burada məsələn bizim qaranlıq saha mikroskopiyası var, hansı ki qulaqdan kiçik damcı ilə aktiv olaraq eritrositlərin ümumiyyətlə qanda o həmin hansı ki keçiriciliyi pozulanda hansı ki norma olmamalıdır, sel yığıntılar, kristallik yığıntılar onu görürük. Yəni Azərbaycanda yalnız bioloji tababət klinikasında da, o cümlədən Almaniyada və digər ölkələrdə də var bu və orada müəyyən qədər də olsa məlumat yığırıq ki, burada bağırsaq keçici nə dərəcədə pozulub. Və yaxud burada dediyim kimi hidrokolon terapiyasına bağırsaq təmizlənməsi özü böyük bir effekt verir. Azon terapiyası yenə də antioksidant müdafiə mexanizminin artırılmasına kömək edir. Yəni maksimum dərəcədə yenə qeyd edirəm, orqanizmin sadəcə, yəni söhbət çək yenə edirəm, tiroid xəstələrində getmir, şəkərli diabet xəstələrində və digər xəstəliklərdə bəzən sadəcə detoksikasiya, dezintoksikasiya etməklə orqanizmdə düzgün olmayan, doğru getməyən şeyləri düzəltmiş oluruq. Heç bir dəyişikliyi bəzən etmirik, heç bir dərman dozasına təşkil etmədən orqanizm sanki işə düşür. Belə deyək də, tutalım ki, hansısa bir məsələn matriksi təmizlənir, limfa sistemi təmizlənir. Deyək ki, məsələn bir otağa getmək istəyirsiniz. Otağa gedəndə otağa gedən yolsa koridor əgər doludursa, dəhliz doludursa, siz ora gedib çata bilməyəcəksiniz. Biz dərman belə deyək, o otağa gedib çatmayacaq, hüceyrəyə gedib çatmayacaqsa, biz istədiyimiz effekti də almayacaq. Ona görə birinci növbədə bəli, birinci dəhliz təmizlənməlidir. Birinci dəhlizlər təmizləyəndə ancaq hüceyrə də normal işləyəcək, normal fəaliyyətini göstərəcək. Bax o toksiki maddələr sanki dəhlizlərə yığılır. Niyə? Çünki hüceyrə işləmək istəyir. Hüceyrə o toksiki maddəni qəbul eləmir. Çünki o hüceyrə işinə o mane olur. Axı Allah onu bizi yaradanda bu funksiyalarla yaradıb. Orqanizm çox mükəmməl yaranıb. Orqanizm özünü təmizləmə mexanizmi mövcuddur. Bəli, yəni hüceyrə işləmək istəyir. O hüceyrə işləmək istəyirsə, o toksiki maddə gəldisə, onu necə biz otaqda əşya artıqdırsa biz onu dəhlizə qoyarıq. Burada da həmin bir şey olur. Yəni artıq maddə qoyulur dəhlizə, qoyulur koridorlara, belə deyək, qoyulur limfa axarlarına, qoyulur matriksə, hüceyrə ətrafı mayeyə yığılır. Və o hüceyrə həmin o yığıldıqca, necə ki biz adi bir insan əgər dəhliz doludursa, otağa gedib çata bilmiriksə, burada da həmin prinsip olur. Adi tabletka verilir, hansısa bir məsələn deyək ki, effekt almaq istəyir, tiroid olsun, şəkər dərmanı olsun, gedib ora çatmır. Çatmırsa hüceyrə deyək 10 veririk, 3 gedib çatır. Ona görə də ilk növbədə yəni sadə bir, yəni belə deyək, burada qeyri-adi bir şey ehtiyac yoxdur məntiqə. O dəhlizləri təmizləyəndə, o matriksi təmizləyəndə artıq hüceyrə normal işləməyə başlayır. Yəni bu belə çıxır ki, bu modern həyatın, komfortun gətirdiyi problemlərdir. Özümüz özümüzə problem yaradırıq, sonra da onu təmizləyirik. Elə bir otaqdayıq, paltarları yumuruq, təmiz paltarı geyinib çıxarıb atırıq, rahatdır belə. Bəli. Sonra bir də baxırıq ki, təmiz paltar yoxdur. Otaqda kirin içində də təmizlənməlidir. Bəli, bəli. Biraz ona bənzəyir. Bəli, yenidirəm də o orqanizmdə bu yeni bir şey deyil, zaten bu var. Sadəcə olaraq zamanla, illərlə son xüsusilə 100 ildə istər ekoloji olaraq, istər yəni o qədər belə deyək, fikir verilmir. O qədər ya adi məsələn deyək ki, şəkəri olan tələbat son 100 il ərzində bir rəqəm mən oxumuşdum. Nə dərəcədə doğrudur bilmirəm. Çünki bilirsiniz ki, bəzən tədqiqatlar ümumi sözdür, amma 100 dəfə artıb. Yəni 100 il əvvəl bizim insanlar adi normal istifadəni 100 dəfə əskik şəkər və ya şəkərli dərman, karbohidrat istifadə
istifadə edirlər. Siz qidaların rahat çatmağımız qidalara, hazır qidaların Bəli. Həyatımıza girməyi, yemək hazırlamağa vaxtımız olmamağı və bir də qida asılılığı termini də artıq girib psixiatriyaya. Yəni, bunlar hamısı, bilmirəm, yəqin ki, bir asıllıq yaradır. Çünki doğrudan da necə ki, narkotik vasitələrdən asılı var, elə də şəkər asıllığı var. Təbii ki. Amma burada başqa bir şey də var. Müəmmidətdən sonra artıq bu toksik yüklənmə hansı orqanlarda daha da çox dərin təsir göstərir? Məsələn, siz dediniz ki, yəni bütün şəkər, tiroid xəstələri hamısı o dərman qəbul etməlidir. Biz baxırıq, əgər pasiyent həqiqətən də tiroid vəzi tamamilə zədələnibsə, biz məcburuq orada verək. Amma bəzən olur ki, müəyyən qədər zədələnmə var, amma Baxırsan ki, tiroid vəzisi var, yerində də çox da belə zədələnmiş vəziyyətdə deyil. Bu zaman subklinik gedişat olur. Bu zaman biz nə edirik? Hansı ki, belə deyək, ölmüş hüceyrə artıq ondan işimiz yoxdur. Amma hansı ki, biraz belə deyək, yarımcandır, biraz daha belə zəifləmiş hüceyrlərdir. Birinci növbədə ona dəstək oluruq. Orada da yəni biotənzimləyici preparatlar var ki, onlarla biz həmin də tiroidə dəstək oluruq. Onun funksiyasını artırmağa çalışırıq. Çünki bütüncül tibbin əsas işi də odur. Orqanizmin özü öz işini normallaşdırır. Qo o öz işini özü yerinə yetirsin, özü görsün. Onda artıq digər hansısa bir əlavə olaraq dərmanlardan da çox asıllıq olmur. Və bu bəzən elə olur ki, məsələn biz elə pasientlər gəlir ki, müəyyən bir dozada qəbul edirdi və bu preparat terapiyadan sonra dərman tamam məsələn kəsilir. Bəzən ola bilər 3 il. Mən demirəm ki, mən Hashimoto tiroiditini biz tamamilə sağaldırıq, amma bu prosesləri keyfiyyətini artırırsınız. Ümumiyyətlə yəni dərman dayandırılır, ən azından aşağı salınır, yəni həddən artıq dərman asıllığı olmur. Aydındır. Mən təşəkkür edirəm sizə. Tamaşaçıların nəzərinə çatdırım ki, bioloji təbabət klinikası endokrinoloqu doktor Lamiyə Nəbibəli studiyamızın qonağı idi. Ayda 2 dəfə həftənin 5-ci günləri masallı bioloji təbabət klinikasında da doktorun qəbuluna düşə bilərsiniz. Bəli, bioloji təbabət biraz fərqli yanaşır xəstəliklərə. Xəstəlik yox, xəstəni müalicə edir. Bütüncül tibb burada öz sözünü deyir. Yəni inteqrativ tibbi yanaşma var və artıq illərdir xalqın keyfiyyətli xidmətindədir. Təşəkkür edirik sizə. Yeni videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olub bildiriş bölməsini aktivləşdirin.